Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakının cənub girişi bağlandı. Qaradağ rayonunun Lütbatana dairəsinin mərkəz istiqamətində avtomobillərin hərəkətinə məhdudiyyət tətbiq edilib. Dinin mətbuat xidmətindən Sfera Aza bildirilib ki, buna səbəb həmin istiqamətdə aparılan təmir işləridir. Qeyd edək ki, Bakıya cənub istiqamətindən yeganə giriş Lütbatan dairəsindən başlayır. Beləliklə, ölkənin əksər rayon və şəhərlərindən, eləcə də paytaxtın Qaradağ rayonundan şəhərin mərkəz istiqamətinə giriş kənar dairəvi yol ilə təşkil edilir.